vaxtınız xeyir, əziz və hörmətli izləyicilər. Hamınızı salamlayıram. Dəyərli dostlar, əziz qardaşlar, hər birinizdən xahiş edirəm. Heç kim deməsin ki, niyə Elşən ağlayır? Niyə kişi ağlayır? Bəli, kişi ağlamaz. Kişini ağladan ancaq və ancaq onun qürur hissi ağladar. Kişini o halda kişi ağlayır, gözündən yaş gəlir ki, millətin qeyrətli oğullarının, fədakar insanlarının gördüyü gözəl işlər ağladır. Bugün biz Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində vətənimizin azadlığı uğrunda Şuşamızın, alınmaz qalamızın düşmən taftağından geri qaytaran bir igidimizin həyatındayız. O igidimizin ki, bir neçə ay bundan əvvəl igidimizin yaşadığı ev yanaraq külə dönmüşdü və çox sayda sosial şəbəkə iştirakçıları, YouTube kanallarının, TikTok kanallarının rəhbərləri gəlib bu ailə ilə çoxlu gözəl-gözəl videolar çəkmişdilər ki, layiklər yığsınlar və YouTube-da, TikTok-da öndə olsunlar. Hətta bir neçəsi söz vermişdi ki və təklif etmişdi ki, siz bizə 10.000 manat pul ödəyin, biz sizin evinizi dikək. Amma mən yetim Elşən Mustafayev, bildiyiniz kimi 20-ci evi dikirəm. Yalnız və yalnız ev sahibinin bir xoş sözünə, bir xoş duasına qane oluram. Xalqım var olsun, millətim var olsun. Böyük ailəmizin qeyrətli oğullarına qarşısında bugün diz çöküb baş əyirəm. O oğullar ki, bu YouTube kanalımızı qabağa getməsi üçün əlindən gələni əsirgəmədilər. Bu oğullardan biri də İrmaşlılı qardaşımızdır. O qardaş ki, hörmətli izlədilər, bizim layihəmizə ilk maddi yardımçı olan qardaş. Və o qardaş bu günü görərək, bilərək demişdi ki, inşallah siz daha irəli gedəcəksiniz, daha inkişaf edəcəksiniz və mənim sizə etdiyimiz yardım gözə görünməyəcək. O vaxtı qardaş 400 dollar bizə yardım etmişdi. Biz hələ onda 400 dolların nə olduğunu görməmişdik. Eşitmişdik ki, 100 dollarımız 170 manatdır. Biz o dolları əlimizə alıb Azərbaycan manatına çevirəndə, deməli, 680 manat, 780 olar. Əlimizdə o qədər pulu görəndə və həqiqətən dəhşətə gəldik ki, tanımadığımız bir insan, görmədiyimiz bir insan bizə bu qədər yardım etdi. Və onda içimizdə bir inam yarandı ki, deməli, bizim xalqın qəhrəman mərd oğulları var imiş. Və elə o qardaşın da maddi dəstəyi ilə, o qardaşın ilk olaraq xeyir duası ilə biz YouTube kanalımızdan xeyriyyə işlərə başladıq. Elə ilk işimiz də şəhid evindən başladı. Şəhid qızının evindən, Qarabağ, 1-ci Qarabağ veteranının evindən. Şükür yaradanımıza, milyon manatlarla bugünə qədər işlər gördük. Bugünə qədər milyonlara yaxın, bəlkə də deyərdim ki, insanların sevgisini qazandıq, məhəbbətini qazandıq, inamını qazandıq və bu 5 il ərzində deyərdim ki, neçə minlərlə insana bax, bu kanal kömək oldu. Kimisinə 1 kilogram ət, kimisinə 60.000 manatlıq ev. Əziz dostlar, İrmaşlılı qardaşımız YouTube kanallarının birində görür ki, bir şəhid anası boynu bükük, çarəsiz vəziyyətdə xalqa müraciət eləyir. Bəs ona görə ağlayıram, əziz dostlar. Ona görə ağlayıram və o çəkilişə baxıb ağlayıram. Ona görə qürur hissi keçirirəm ki, nə yaxşı biz azərbaycanlıyıq, nə yaxşı biz İrmaşlılı qardaş kimi qardaşın vətəndaşıyıq. Qardaş, ananın fəryadına dözməyərək, ana, könül anamız oradan qeyd edir ki, hanı bizim vətənin qeyrətli oğulları, qalmışıq çarəsiz vəziyyətdə, qalmışıq çöllərdə. Ey qeyrətli oğullar, yaxın durun, şəhid anası, şəhid anası qalıb çöllərdə.
və qeyrətli oğul dərhal bizə zəh vurdu ki, bu ananın harada yaşamasından asılı olmayaraq, təcili olaraq bu ananı tapırsan və anamıza kömək edək və anamız görsün ki, həqiqətən də qeyrətli oğullar hər zaman var, var olacaq da, çünki biz Babək nəslindən, çünki biz Koroğlu nəslindən, çünki biz Xəcər nəslindənik. Ona görə də bizim kökümüz, soyumuz və nə qədər ki dünya var, nə qədər yaşayacaqsa, o kök, o nəsil, o soy davam edəcək. Baxmayaraq ki, içimizdə çürüklər də var, baxmayaraq ki, içimizdə xainlər də var. Elə bu evin tikilməsində əlindən gələn hər bir pisliyə əl atanlar oldu. Bugün də o pisliyə əl atanlar var. Bugün də kanalımızın span olunub, bağlanmasını istəyənlər var. Bunun üçün neçə min manatlar xərcləyən insanlar var. Amma qeyrətli oğullarımız imkan vermir ki, bu kanal bağlansın. Qeyrətli oğlanlarımız qoymur ki, bu kanal bağlansın. Və əziz dostlar, danışılacaq söz onsuz da çoxdur. Amma çalışacağım ki, bugün fikrimi qısa formada çatdıram ki, sizlər səbirsizliklə videomuzu sona qədər izləməsini gözləyirsiniz. Biz 20-aşlı qardaşın təklifi ilə gəldik, bu ünvanı tapdıq. Və biz bu həyətə gələndə şəhid atası, şəhid anası bizi çox soyuq qarşıladı. Çünki soyuq qarşılamasında da bir səbəb var. Şəhid anamızı bayaq qeyd etdim axı. Çox blogerlər aldadıb, hətta bir neçəsi məsləhət görüb ki, siz bizə 10 min manat verin, biz sizin evi tikək. Çünki Habil ata, çünki Könül ana inanmazdı ki, bura bir şəhid oğlu Elşan Mustafayev gələcək və gəlib onlara söz verəcək ki, biz sizin evi tikəcəyik, heç bir təmənna olmadan. Sadəcə sizdən bir istəyimiz var ki, Habil ata, əlini qoy kürəyimə və söz ver ki, arxanda dayanacam, bu evi sona qədər tikəcəksən. Bəli, Habil əmi əlin kürəyimə qoydu və mənə bir stimul verdi. Bir ürəkdirək verdi ki, bəli, bugün arxamda şəhid atası dayanıb və biz də bir şəhid oğlu olaraq, bir kanal rəhbəri olaraq bu işi başa çatdıracaq. Gecə gündüz yatmadıq. 10 saatlarla canlı yayımlar apardıq. Bayaq qeyd etdim. Çox təzyiqlər gördüyü, çox söyüşlər gördüyü, hətta bu evə alınan tikinti materialların belə müzakirəsini etdilər, bizi ələ saldılar, bizi lağa qoydular, bizim haqqımızda şeirlər yazdılar ki, Bərdə qumu, amma Bərdəli oğlan, bax bu Bərdəli oğlan, bu Qarabağlı oğlan bunlara baş qoşmadı. Çünki ağıllı axsaqqallarımız bildirdilər ki, sən öz işinə davam elə, kənardan qoy sənə kim nədir desin. Mən də axsaqqalların bu gözəl sözünə qulaq astım. İlham əmi kimi axsaqqallarımızın, Raya bibi kimi ağbircəklərimizin, Mətanət bacı kimi şərəfli bacılarımızın və bizim yüzlərlə qardaşlarımızın sözünə baxdım. Çünki getmədim o münaqişəyə, getmədim o provokansiyaya. Çünki hədəfimiz şəhid evini tikmək idi. Döyülsək də, söyülsək də, əzilsək də, amalımız, məqsədimiz 20-aşlı qardaşımızın bu arzusunu, bu istəyini yerinə yetirmək idi. Sağ olsun kanalımız, sağ olsun ürəkli qardaşımız, sağ olsun Vəfa qardaşımız, Fuad qardaşımız, milyon, yüzlərlə qardaşlarımız ki var, hər birinə canım qurban, hər birinin qarşısında başlayıq. Bugün onların hər birinin alnından, üzündən, əlindən öpürəm, onların analarının, atalarının qarşısında başlayıram ki, məhz onların oğlu bugün məni belə burada ürəklə danışmağa imkan yaratdı. Döyüş getdi, müharibə getdi, hər bir böhtanlar, hər bir şərlər atıldı ki, biz sıradan çıxaq. Amma adlarını çəkdiyim o qardaşlar bizimlə tamam başqa bir yol seçdilər. Bizim yanımızda olub, bizi qoymadılar sınmağa, qoymadılar əyilməyə, qoymadılar əzilməyə və bugün nəticə. Bax, budur nəticə. Hörmətli izləyicilər, budur nəticə. Çünki xalq birliyi, düz yol seçəni Allah qoymaz heç vaxtı əzilməyə, heç vaxtı sınmağa. Bugün mən sizlərə elə bir gözəllik göstərəcəm ki, mən bugün sizlərə elə bir gözəl bir
ev göstereceğim ki, menden çok sizler ağlayacaksınız. Ben necə ki bayağı çekilişsiz evimizin, o hamamının, o mətbəğin, o yerə tökülən tozları ki göz yaşı tökə-tökə silirdim və inşallah siz də bu çəkilişə elə qürur göz yaşı, qürurunuzdan göz yaşı tökə-tökə izləyəcəksiniz. Mən sizlərdən bir xahişim var. Bəzi insanlar bizim bu kanalı bağlayırlar. Əllərindən gəldiyi qədər bu kanalı bağlayırlar. Yəni kanalımızın bağlanmasına demək olar ki, çox az bir vaxt qalıbdır. Mən bunu açıq etiraf edirəm. Yəni bu kanal əldən gedəcək. Bu kanalın yeganə əldə ayaqda qalması üçün yeganə şans yolu bu videonu. Bu kimi videoları bəyənib yorumlarda iri hərflərlə rəylər yazmaqdır. Əgər istəsəniz bu kanal ayaqda qalıb və davamlı və bundan sonra da onlarla belə evlər tikiləcək, onlarla şəhid qazi ailələrinin maddi imkanını, rifahını gözəlləşdirəcəyik. Əgər bunu istəyirsinizsə, bu videonu mütləq bəyənin. Bu videonun altında öz gözəl rəylərinizi yazın. Hörmətli izləyicilər, mən keçirəm evimizin içərisinə sizlərə gözəl, möhtəşəm görüntüləri göstərməkdən ötürü. Bəli, hörmətli izləyicilər, evimizi hələ keçməsindən öncə evimizin sölündə yaradılan bax bu şəraiti sizlərə göstərdi. Gördüyünüz kimi şəhidlərimizin burada şəkilləri və Şuşa Fatihi, xüsusi təyinatlı qüvvələrin şəhidi Toğrul Xudiyevin böyük formada şəkilini görürsünüz. Allah şəhidlərimizə rəhmət etsin, qəbirləri nurla dolsun, nur içində yatsınlar. Evimizin çölü ilə bağlı çöldə nələr iş görülübdü, onu sizlərə göstərib, ondan sonra keçib evimizin içərisində yaradılan şəraiti sizlərə sevə-sevə, qürur hissi ilə çəkib göstərəcəyik. Bəli, evimizə hörmətli izləyicilər, 6 metr hündürlüyündə çən qoymuşuq ki, suyu daha güclü olsun, həm də işıq olmayanda belə sudan istifadə etmək olsun. Və burada görürsünüz, pütümünütkanın və gidrafonu yerləşdirmişik, əziz dostlar. Hər bir işimiz, hər bir gördüyümüz iş yüksək keyfiyyətdə, yüksək səviyyədədir. Çünki biz adımıza layiq Elşan Mustafayev kanalı olaraq hər bir işimizi bu formada görürük. Çox yuxarı getməyəcəm. Bu evimizdən hamamın, ayaq yolunun və mətbəğin kanalizasiyasıdır. Daha doğrusu mətbəğin kanalizasiyası səhv danışmıramsa Adelnidir. Və məhlənin lap belə qutaracağında böyük bir dərinlikdə olan kanalizasiya qazılıb. Bütün deməli hamamdan, ayaq yoldan çıxan su gedib həmən deməli kanalizasiya tökülür. Videomuzu bəyənin, videomuzu paylaşın, hörmətli izləyicilər. Gözəl evimizdə olan görülən işləri sizlərə çəkib göstərəcəyik. Və keçirik yavaş-yavaş, tələsmədən evimizin içərisinə. Gördünüz evimizin pləkənidir. Əvvəl evimizin pləkəni ustalar tərəfindən səhv hörülmüşdü. Yəni darəvi, yumru formada hörülmüşdü, amma Bərdə ustaları, Elgin ustamız, dünyamın ustamız bildirdi ki, yəni bu ev şestiqram formasında tikilibdir. Bu formada da pləkən olunmalıdır. Biz isə qərar verdik pləkəni söküb yenidən bu formada, bu gözəllikdə yaratdıq. Evimizin dam örtüyünü Zahir ustamız, onun komandası hansı gözəl formada vurduğunu yəqin ki bu görüntüdən görürsünüz. Evimizin çölündə 3 ədəd həyəti işıqlandırmaqdan ötürü işıq çəkilibdir. Bu işıq isə evimizin deməli pləkənin yanında işə salınır. Dam örtünə qalxmaq üçün gördüyünüz bax bu yer qoyulubdur. Və əziz dostlar, keçirik evimizin içərisinə. Evimizin ilk olaraq koridorunu görürük. Düzdür, çəkiliş marqatlayacaq, amma hər nədir, biz sizə bu çəkilişi göstərdik. Deməli, evimizin bura koridor hissəsi, koridor hissənin baş tərəfində şəhidimizin yeni bir şəkilini görürsünüz. Allah ruhunu şad eləsin, Allah
ata-anasına səbir versin. İstərdim elə bugün elimizə, gözümüzə görünən hədiyələri, hansı nələr qardaşlar tərəfindən alınıb, hədiyə olunubdur, mən onlara sizə təqdim edəm. Bəli, ilk gördüyümüz elimizin gözəl formada aboyudur. Bizim dəyərli qardaşımız, qiymətli qardaşımız Lənkəran sakini 10-cu elimizə aboyu həmən özü tək alan Rusif qardaşımızın maddi dəstəyi ilə alınıbdır. Gözəl qardaşımız Zeynal əmimiz 19-cu elimizin artıq 19-cu elimizin sahabını alıb hədiyəsini edibdi. Elimizin 5 qapısını görürsünüz. 5 qapını bizim dəyərli qardaşımız, ürəkli qardaşımız. Deməli, 5 qapının bir giriş qapısın. Evimizin, əziz dostlar, bax gördüyünüz bütün otaqların listorunu ürəkli qardaşımız alır və evimizin tikintisinə canlı yayınlarda neçə min manat, yəni təxminən 8 min manata yaxın tək ürəkli qardaşımız evimizə maddi vəsait göndəribdir. Yenə buradan sağdan ilk olaraq yataq otağına keçirik. Yataq otağımızın gördüyünüz kimi bir ədəd sarfayısı. İrmaşlı qardaşımız hələ evimiz tikilməmiş o zaman alıb hədiyə etdi Cömlar balamıza. Və bugün alıb gətirdiyimiz sandığımızı görürsünüz. Dəyərli əmimiz, ürəyimiz əmimiz, axsaqqalımız Əmirxan əmimiz tərəfindən alınıb hədiyyə olunubdur. Bu evimizin də listurunu görürsünüz. Bayaq qeyd etdim. Bütün listurlar ürəkli qardaşımızın maddi dəstəyi ilə həm də ilə özünün birbaşa seçib aldığı listurlardır. Xahiş edirəm, videomuzu bəyənin. Videomuzu paylaşın ki, bu gözəl görüntüləri hər kəs görə bilsin. Keçirik şəhidimizin muzeyinə, el muzeyinə. Burada, hörmətli izləyicilər, deməli, şəhidimizin şəkillərini görürsünüz. Mən işığı söndürəcəm, işıq marqat eləməsin. Bəli, şəhidimizin şəkillərini görürsünüz. Fərqli-fərqli formada hazırlanmış şəhidlərini burada isə Elgin ustamızın təmənnasız olaraq yığdığı deməli, karofkadır. Burada şəhidimizin şəkilləri yığılır və bu otağımızın listurunun hansı formada olmasını yəqin ki, görürsünüz gözəlliyini. Ürəkli qardaşımız bütün listurları gümüşü rəngi seçdi. Burada isə ağ barını görürsünüz orada deməli, printerdən çıxmış böyük formada şəhidimizin döyüş yolları haqqında şəkillər var. İnşallah ki, onu rəssam özü gəlib bir neçə gün ərzində quraşdıracaq. Keçirik, hörmətli izləyicilər, qonaq otağımıza. Qonaq otağımızda bizi nələr gözləyir? Bəli, bizi qonaq otağımızda, bax, bu gözəl masa gözləyir və görür. Görürük. Ürəkli, üzr istəyirəm, irmaşlılı qardaşımız, irmaşlılı qardaşımızın hədiyyəsidir. Elə bir hədiyyə, elə bir gözəllikdə, elə bir keyfiyyətdə, bax, bu formada qardaş özü şəxsən seçib bəyəndiyi bir masadır. Və masamızın üzərində gördüyünüz süfrə və süfrə üstü klyonka bizim dəyərli bacımız, könül bacımız tərəfindən hədiyyə olunub. Çünki könül bacımız, əziz dostlar, hər bir evimizə bir süfrə və onun üstünün klyonkasını alıb hədiyyə edir. Qonaq otağımızın listurları hansı formadadır? Daha doğrusu listuru özünüz görsünüz. Şəxsən göz qamaşdırır gözəlliyi. Var ol ürəkli qardaşım. Var ol ürəkli qardaşım. Evimizdə gördüyünüz sahadımızı Elgin ustamızın hədiyyəsidir. Hər bir evə olduğu kimi bu evində hədiyyəsini Elgin ustamız aldı, verdi. Və gördüyünüz kimi ilk dəfədir ki, bu formada deməli, ayə surəti, surə. Bax, belə portret bütün evlərdə olduğu kimi bizim gözəl qardaşımız, qardaşlarımız Göl-Göl rayonunun Balçılı kənd sakini, Bərdə rayonunun Xəsirli kənd sakini tərəfindən, yəni Göl-Göllü Elnur qardaşımız, Bərdəli Fuad qardaşımızın maddi vəsaiti ilə alınıb hədiyyə olunubdur.
Burada isə daha yuxarıda, lah zirvədə Quran kitabı Zeynəmaz xalçası Naxçıvanlı qardaşımız tərəfindən hər bir evə olduğu kimi şəhid evimizə də bax beləsi gözəl hədiyyəsini ən vacib və ən uzaqda olan, uca məqam olan Quran kitabını alıb hədiyyə edibdir. Var olun qardaşlar, var olun böyük ailəmiz, həqiqətən qürur duymağa hər birimizin bugün haqqı çatır. Çünki saatlarımızı, günlərimizi, bax bu isti beyləqam səması altında biz bir yerdə, böyük ailə olaraq biz burada canlı yayımlar açıb xalqımıza, millətimizə müraciət etdik. Sizlər isə Xalidə bacı kimi bacılar, Fərid bala kimi balalarımız, Könül bacı kimi bacılarımız, Almaz bibi kimi bibilərimiz və Dərya xanım kimi gözəl xanımlarımız və yüzlərlə bu kimi adlarını çəkəcək insanlarımız durmadan canlı yayımızda rəylər yazıb xalqa, xeyrxal insanlarımıza öz təşəkkürlərini çatdırdılar. Bu isə növbəti otağımızdır, hörmətli izləyicilər. Növbəti otağımız necə gözəllikdədir? Şəxsən özünüz baxın və özünüz qiymət verin. Xahiş edirəm, özünüz qiymət verin. Əziz və hörmətli izləyicilər, özünüz qiymət verin. Bu otağımızın da lüsturlarını görürsünüz. Lüsturun daha doğrusu, ürəkli qardaşımız hər birini özü seçir və öz zövqi ilə alıb hədiyyə edibdir. Keçirik, hörmətli izləyicilər, evimizdə yaradılmış hamam və ayaq yoluna ilk olaraq biz hamamımıza daxil olduq. Hamamımızın necə gözəllikdə hazırlanmasını yəqin ki, baxıb izləyib görəcəksiniz. Hamamımızda, deməli, gördüyünüz, bax bu, tülfandır, isti soyuq suyu qaydasında. Əlavə olaraq, burada isti soyuq su gördüyünüz kimi öz qaydasında və tuzumuz, daha doğrusu tuzumuz bu qaydada. Hörmətli izləyicilər, nə gözəllikdir bu. Nə gözəllikdir ki, bu, biz bunu görürük, şahidi olur və şükür yaradana ki, bu gözəlliyi yaratmaqda bizləri, sizləri vasitəsi ilə seçibdir. Keçirik, hörmətli izləyicilər, ayaq yolunun hansı vəziyyətdə, hansı gözəllikdə yaradılmasını, qurulmasını sizlərə göstərdik. Bəli, ayaq yolunda da gördüyünüz kimi hər bir şərait öz qaydasında, yəni burada da deməli, tülfan qoyulub, burada cüzgü qoyulub, sabın qabı öz yerində, aftafa və unutans. Hər bir şey bütün standartlara cavab verəcək bir vəziyyətdədir. Və ən nəhayət və ən vacib olan məhbərimizlə bağlı sizlərə məlumat verirəm. Xahiş edirəm ki, videomuzu bəyənin, dostlarımız, videomuzu mütləq bəyənin. Bu gözəllikləri hər kəs görüb baxa bilsin. Bəh-bəh, bəh-bəh, bəli, bəh-bəh bu günlərin biz bu məhbərimizi göstərir sizlərə. Əziz dostlar, bax mənə indi qəhər doldu. Bax indi çətindir sizlərə nə isə göstərmək. Millətimiz var olsun, xalqımız var olsun. Bu millətin qüruruna qurban olun, əziz millət. Əziz xalqım, bilirsiniz niyə qürurlandan, bilirsiniz niyə qəhər boğur, hörmətli izləyicilər. Buna görə ki, bizim bu komandamız, bizim böyük ailəmiz şəhid ailəsinə, bizim imkansıza heç də fərq qoymur. Çünki hər bir tikilən evimizdə bu gözəlliyi yaradırlar. Ona görə qürurlandan, ona görə
danışmağa söz tapa bilmirəm. Bəli, əziz dostlar, çətin də olsa çatdıracağam sizə öz fikrimi. Mətbəximizdə gördüyünüz kimi hər şey qaydasında, isti soyuq suyu, qazımız çəkilib tam hazırdır. Biraz mən bunu yandırmaqda çətinlik çəkirəm. Bəli, bəli. Görürsünüz. Baxırsınız əziz dostlar. Yəqin ki baxırsınız. Yəqin ki deyirsiniz can ayırışam. Can ayırışam. Bilirsiniz niyə ağlayıram, bilirsiniz niyə qürurlanıram, bilirsiniz niyə pis olub ağlayıram əziz dostlar. Mən burada bu ev tikilərkən nələr çəkdiyimi, hansı təhqirlər, hansı şərlər, böhtanlar ünvanıma atıldı və ona ağlayıram ki, şükür, şükür bu mübarizədən biz üzə ağ çıxdıq. Qalib olan biz olduq. Bax, qalibiyyətimizdir bizi, naliyyətimizdir məni. Bugün burada qürurum var, heç kim deməsin ki, acizlikdən bu günlərim millət qarşısında ağladı. Xeyr, bu acizlik deyil, bu sadəcə qürurdur, sadəcə and ol Allaha bu, bilsiz nədir? Bu, bir yarışın qalibi olmaqdır. O yarış ki, o yarışda sənə qarşı çıxanlar, sənin rəqibin, sənə, səninlə kişi yana yox, kişi kimi yox, acizcəsinə mübarizə apardı, amma sən bu yarışda, sən bu döyüşdə qalib oldun. Komanda olaraq, əziz dostlar, bayaq da qeyd etdim ki, komanda olaraq biz bu yarışı, biz bu şərəfli yolu seçdik və bugün nəticə. Bugün nəticə, hörmətli izləyicilər, mən artıq danışmağa söz tapa bilmirəm. Mən Habil əmini bugün burada görüb, həqiqətən söz tapıb, deyə bilmirəm, Habil əmi, bu günə şükür. Habil əmi, bu günə şükür. Bu günə şükür ki, mən sizə verdiyim sözü bu günlərim əməl eləyə bildim. Allah çox çox xeyir versin. Allah çox çox xeyir versin, Habil əmi, könül ana. Budur Azərbaycan milləti. Bu cür, budur bax qeyrətli olanlarımızın qeyrəti. Xoş gördük sizi. Habil əmi, könül ana. Buyurun, mən artıq deməyə söz tapa bilmədim bu gözəllik qarşısında. Bəlkə siz tapıb mənim də demək istədiyimi xalqımıza, millətimizə çatdırasınız. Hər ikinizə qurban olum. Hər ikinizin qarşısında baş əyirəm. Buradan böyük ailəmizə salamlar deyirəm. O uzaqda olub, ürəkləri burada olan, bütün o çörəklərini bizlə yarı bölənlərin hamısına sağ ol deyirəm, çox sağ olsunlar. Onlara nəyin kimi, bütün kim gəlib bu evə baxır, hamısı onlara dua edir. Allah o ürəkli qardaşımıza, başda da o 20-aşlı qardaşımız olmaqla, hamısının Allah canını sağ eləsin. Öz evimizdən də gözəl, o yanan evimizdən də gözəl ev tikiblər. Allah haqq istəmirəm ki, ayağımı çıxardan içəri girəm, özümü çox pis hissedirim, valla, nə bilim. Allah hamısına kömür olsun, Allah hamısının dadına gəlsin. O Bərdə cəmatının da, başda sən də İlşən olmaqla, Əmirxan dayımız, Mehdi dayımız olmaqla hamısına öz təşəkkürümü bildirim. Çox sağ olsunlar, Mətiş bacımız, Raya birimiz. Sən deyən kimi, Allah hamısına can sağlığı versin. Neyniyim, necə eləyim eləməsinlər İlşən, çox sağ olun. İçəri girə bilmirəm. Dünən bütününü gün içəri dağılıb, mən gib çıxartmışam, kapımı bağlamışam ki, çıxıram. Gətirib o şəkil oradan yuxarıdan buraqlar, elə bir oradan hamınıza baxır. Allah oğlanlarımızın canını sağ eləsin. Şəhidlərimizə rəhmət eləsin, rəhmət düşmür onların. Şəhidlərə salam olsun. Qazilərimizə də Allah can sağlığı versin, səbir versin, qazilərimizin də qədri bilinsin, əsəbləşdirməsin onları da. Amin, Raya bibi, üzr istəyirəm, könül bibi, həqiqətən özümü çox pis edirəm mən. Gördüm, gələndən gördüm inşallah, Allah sizləri var eləsin. Bugün yəni pis eləmək, pis oldum o demək deyil ki, acizliyim mən, sadəcə qürur duydum. Sadəcə xalqımızla, mənə arxada ayaq duran qardaşlarıma, and olsun Allaha yanımda olsa onların ayağının altından öpərəm.
ki məni qoymadılar sınmağa. Ha biləmi? Ha biləmi? Bizi sındırmağa qoymadı o qardaşlar. Gördüm mən, gördüm ki. Gördün də mən bura necə gəlib gedirdim. Mən keçən sənin arxında dayanmışam. Mən də sənin hamısının nə köməkliyi var eləyirdim. El günün intiqamın o işi. Onlar mənim bütün hər bir işimdə kömək elədilər. Allah onları var eləsin. Rüstəm qardaşım da bu evə qapılara nə tər can qoydu, onu göydəki Allah bilir. Həmişə duaçıyam. Tali ustamız da yoldaşı ilə gəldi. Tacan qoydu da, hə, yoldaşı da onu ver, bunu ver, ona bir kömək elə. Lağlaq ilə deyirdi ki, özümə fəhlə gətirmişəm bunu. Bəli, bəli. Sağ olsunlar, hamısı ürəklə işləyir. Sağ ol, Eşim. Sağ ol ki, sən bu qapını açdın. Gəldi. İnandıq sənə çox. Sən gələndə də yenə inamımız yox idi. İndi çünkü, gözüm yolda qalıb ki, o qədər adamlar gəlmişdi. Elçən nə vaxt bir də bu qapıdan içəri girəcək. Gəlirdilər, söz verirdilər, gəlirdilər. Sən də gələndə biz elə bir donmuşduq. Bayaq dedim. Hə, sən dedim. Danışırdın bu qapıda. Yenə də bizə elə çatmırdı ki, həqiqətən də bu işin Elçən başa çatdıracaq. Yenə də inanmırdıq. Amma indi, bəli, Elçən kimi oğlan günəl bura şəhid ataları gəlmişdi, Şamaxıdan, Aqsudan. Onlar o qədər alqış elədi ki, bütün əməyi olanların hamısını o qədər alqış elədi ki, çox sağ olsunlar. Bu da hər bir oğlun işi deyil ki, bu işə baş qoşub belə bir ev tikib bizə verməklər. Allah onları var eləsin. Hər ağızda da bir dua var. Heç çox sağ ol. Şönül Vəhabiləmi bildirir ki, hörmətli izlədilər, sən bu işi başa çatdırdın, amma mən deyədim ki, yox, hələ Vəhabiləmi başa çatdırmamışam. Çünki başa çatdırmaq üçün bir neçə alınacaq, vacib olacaq işlər var. Mən burdan bizim millətə, bizim gözəl qardaş bacılara müraciət edirəm. Düzdür, evimizdən təxminən 1000 manat borc var, amma bu borcu hələli bir kənara qoyuram. Amma gəlin, əziz dostlar, bu gözəllikdə evimizi tikmişiksə, bu evimizin soyuducusunu da alağın, televizorunu da alağın, divan, kreslosunu da alağın və nə bilim, yerdə qalan, nə qalır yerdə? Yəqin ki, uşaqların yatağı, krafatı yoxdur. Səhv eləmirəmsə, bir dənə krafatınız var da. Bir dənə. Bir dənə o da ümaçlı qardaş aldığı. Əziz dostlar, gəlin bu işi sona qədər çatdıran. Düz deyək, şükür, bugünkü günə şükür. Amma biz bütün evlərdə, məsələn, biz Səbuhun evində var olsun, ürəkli qardaşımın ürəyinə qurban olum. Özünüz gördünüz ki, darvazıya qədər aldıq. Amma gəlin bu evimizin içərisində soyduzumuzu da alağın, adımıza layiq da biz böyük ailəyik. Biz hər bir evdə, mən bayaq qeyd etdim axı, ki heç bir evə fərq qoymamışıq. Onsuz da bu proyektdə yüzlərlə soyduzular alıb imkansızlara çatdırmışıq. Bir soyducu, divan kreslomuz, evimizin pərdəsi. Yəni, bunları da eləsək, əziz dostlar, bunları da etmiş olsa, onda deyərik ki, bəh-bəh, biz bu işi 100% başa çatdırdıq. Şükür, bugünə də şükür, artıq sönmüş ümidləri biz bu günləri yenidən alovlandırdıq. Artıq inamsız gözlər inamla baxır bugün. Baxın, şəhid atamız necə də inamla, necə də qürurla baxır, çünki artıq qeyrətli oğlanlarımızın qeyrətinə bir daha bələd oldu və bir daha gördü ki, bəli, həqiqətən də bu millət hələ də var, nə qədər ki var bu yaxşı insanlarımız, qeyrətli oğullarımız, hələ biz həmişə düşmənə qalib gələcəyik. Hörmətli izlədilər, çəkilişimizi başa çatdırıram, bizimlə bugün Rüstəm ustamızla var olsun. Bu həyətə ayaq qoyub gəlişinin məqsədi bizim xahişimiz olubdur ki, aldığımız deməli masanı burada quraşdırsın. Var olsun, pərdədən işini qoydu və mənim gözüm üstə deyib gəldi. Çəkilişdən əvvəl bura stulu gətirdiyimiz taksi şoförünə öz təşəkkürümü bildirirəm. Şəxsən onun bu qeyrətinə qurban olun. Biz bura neçə şoförlər təklif elədik, gəldilər. Sağ olsunlar, indi hamı çörəyinə çıxır. Biz heç vaxt istəmərik ki, hansısa sürücü çörəyindən qalsın. Amma şəhid ailəsi, şəhid oğlu, şəhidimiz nəinki çörəyindən, canından belə keçdi bizim üçün. Yəni biz bura təmənnasız gəlməyə özümüzə borc bilməliyik. Bugün o qardaşımız, o firqon, köhnə bir jüquli, köhnə bir firqon şoförünə, qeyrətli oğlana canım qurban deyirəm ki, bugün biz rayonda 20-dən artıq sürücüyə yaxınlaşdıq ki, bura yük gəlməlidir. Hər biri 80 manat dedi,
ki 80 manat verersen apararam. Ama o kardeşin şaşladığını tapa bilərdin. O kardeşe dedim ki, şehidimize yük getmelidir. Bizden ne alarsan kardeş dedi, sizden heç ne. Dedim, niye dedi, çünkü o getdiyiniz, apardığınız, ha biləm, gör kardeş ne dedi bize. Dedi, o yük apardığınız şehidimiz pulun verirdir. Dedi, o pulun ödüyüktür. Ama yine de könül anamızın ürəyi rahat olmadı ve kardeşe yalvar yapışla elə bu anamızın gözünün önünde 50 manat yol pulu verdim. Bəli, o sözü dedi, bizə yetər. Onsuz da bu proyektdə, bu layihədə 50 manatlar yüzlərlə gəlir gedir. Amma bir taksi şoförünün evindən çıxıb köhnə bir 04 ilə Bərdədən Beyləqana 250 km yol sürürsə, o heç nə gözləmədən bura gəlirsə, nəinki cibimdə 50 yox, bəlkə də 500 manatım olsa o qardaşın cibinə qoyardım ki, odur bildirdi ki, o şəhid pulum verib gedibdi. Allah şəhidlərimizə rəhmət eləsin. Allah haviləmiyə, könül anıya səbir versin. Xudavəndi kərim Allah. Bu tikilən evimizdən haviləmiyə, könül anıya gözü doyuncaq ömür versin. Qoy balaca toğrulumuz, hörmətli izləyicilər, balaca toğrulumuzun inşallah toyunu, bax, vağzalı ilə bu pləkənləri qalxmasını Allah bizə kismət eləsin. Onda bir daha hər birimiz, bax, bu günə qayıdacaq. Bir daha hər birimiz qayıdacaq 2023-cü ilin iyun ayının birinə. Bu günlərim ayın biridir, elə ilk gündə bir gözəl çəkiliş çəkməyi Allah bizə qismət elədi. Könül ana, Habil ata, nə sözünüz, nə tapşırınız, nə əmriniz varsa, hər bir zaman sizin qulluğunuzdayıq. O gətirdikləriniz Quran kitabı, Quran portreti sahibi. Onların hamısını qorusun. Yirmaçdığımızı, Gəncəli balamızı, hamısını Allah kömək burada versin. Nə köməkliyi varsa, Quran sahibi həmişə onların başının üstündə olsun. Allah sənin o tək oğlunu min çıraq eləsin. Necə ki biz gözümüzdə yaş, bir gözümüzdə yaş, bir gözümüzdə gülər olur onları gətirib qoyanda ki, uşaqlarımız rahat girib içəri yatacaq. Elə o balaca qızımın, balaca toğrulun alqışları onlara bəsdir. Sağ olsunlar, Allah var eləsin. Dünya durduqca dursunlar. O böyük ailəmizə də öz salamlarımı yedirəm, sağ olsunlar. Vallahi onların da əməyi burada az deyil. Heç nə də almasın, elə o polun üstündə yatarım. Vallahi, çox sağ olun. Polun şəklinin yanında yatırdım orada. Heç nə istəmirəm. Elə o polun üstündə də yatarım. Elə yatmışdı da, gedib yorğan hədiyə qoyub burdan bilə başını qoymuşdu. Gördüm o qədər ağlayıb, gözləri şişib, götürdüm, gəldim, belə dərman verdim. Yedim, mən onlar çəkilişimi dayandırım. Hörmətli izlədilər, mən çəkilişi yekunlaşdıram, artıq mənim başım cicəllənir, başım, dünya başıma hərlərir. Qadanız alın, sabah sizlə görüşəcək.